Salam, hər vaxt xeyir olsun əziz kanal izləyiciləri. Xırdalan şəhərində mərkəzi yoldan 200 metr içəridə belə bir 2 mərtəbəli 4 otaqlı həyət ev satır. Yəni həyətdə biz materiallar yığılıb. Yəni tamamlama işləri gedir. Yəni kupçalı 4 otaqlıdır. Biz daxil oluruq evin içərisinə. Bura dəhlizidir. Bura sanitar qovşağıdır. Bura mətbəxidir. Bu birinci mərtəbədir. Yəni birinci mərtəbədən evin içindən pilləkən yuxarı çıxır. İkinci mərtəbədə bir otaqdır. İki otaqdır. Üç otaqdır. Bir sanitar qovşağıdır. Ev iki daşdan tikilib. Kombi sistem yerləri qoyulub. Evin kimi kupçalıdır. Qiymət 90 min deyir, aşağı yerdə var.